axşamınız xeyir dəyərli izləyicilər. Bu ilin son Azərbaycan dilli xəbərləri ilə qarşınızda Ülviyə Əliyeva. Rustavi Şəhər Şurasının bu ildə keçirilmiş son iclasında Intertrans şirkəti ilə imzalanmış müqavilənin vaxtının bir ildə artırılması haqda qərar qəbul edilib. Bu şirkətin sarı marşrut avtobusları 2018-ci il 1 dekabr tarixindən Rustavi Tiflis istiqamətində sərnişinlərin daşınmasını davam etdirəcək. Rustavi meriyası ilə şirkət rəhbərliyi arasında yeni müqavilə imzalanıb. Bugün keçirilmiş iclasda deputatlar tərəfindən yeni komissiya qrupu da yaradılıb. Bu qrup şəhər nəqliyyatına nəzarət komissiyasıdır. Bu komissiyaya Quram Xeyliyə rəhbərlik edəcək. Komissiya üzvləri 3 ayda bir dəfə Şəhər Şurası qarşısında hesabat verəcək. Bugün Şəhər Şurasının üzvləri tullantıların idarə edilməsi haqda 5 illik planı da təsdiqləyib. Biz Şəhər Şurasında bu şirkətlə bağlanmış sənədin artırılması qərarına gəldik. İl ərzində bu şirkət əhaliyə xidmət edəcək. Lakin problemlər baş verdikdə, biz şirkət rəhbərliyinə müraciət edib, onları aradan qaldırmaya çalışacağıq. Düşünürəm ki, yeni nəqliyyat komissiyasının yaradılması da gözəl fikirdir. Bu komissiya infrastruktur departamenti tərəfindən kontrol ediləcək. 28 dekabr tarixində Manoli Bələdiyyə Məclisinin deputatları tərəfindən büdcənin yekun layihəsinin müzakirəsi baş tutub. İclasda Bələdiyyə Məclisinin komissiya sədrləri, mer müavinləri və Bələdiyyə Məclisi sədrinin müavinləri iştirak ediblər. 2017-ci ilə nisbətən 2018-ci ilin bələdiyyə büdcəsində 1,5 milyonları artım olacağı bildirilib. Təsdiqlənmiş sənədə əsasən 2018-ci ilin büdcəsi 19 milyon 911 min laridir. Bələdiyyəyə qrant yolu ilə hökumət tərəfindən 6 milyon 253 min 800 lari daxil olacaq. Əsas prioritet kimi yerə də infrastrukturla bağlı layihələr, məktəbəqədər tədris müəssisələri və idmanla əlaqədar layihələr vurğulanıb. İclasda Avropalı Gürcistan Politik Partiyasının deputatı Əhməd İmanquliyev də iştirak edib. O, büdcənin planlaşdırılması ilə razılaşmır. Deputatın sözlərinə görə, yerli büdcənin dini tikintilərin təmiri və onlar üçün kommunal vergilərin ödənilməsinə ayrılan 72 minləri çox azdır. Bundan başqa o, keçirilmiş tenderlərdən və şəhər daxili nəqliyyatın vəziyyətindən ən razı olduğunu bildirib. Rustavi Şəhər Şurasının deputatı və Natsalar Ümadzroba Politik Partiyasının üzvləri dövlət tərəfindən onlara köçürülmüş premiyalardan imtina ediblər. Deputatlar bunun heç də yaxşı ənənə olmadığını bildiriblər. Deputat Aliko Berici bildirib ki, hamının yekdilliklə imtina etdiyi premiyanın məbləği ilə əz təminatlı və sosial köməksiz ailələrə bayram hədiyələrinin və ərzaqlarının alınması nəzərdə tutulur. Seçki öncəsi kampaniyalarımızda da biz belə hədiyələrə qarşı çıxırdıq. Növbəti ildə də premiyaların ödənilməsi gözlənilir. Biz fikirləşirik ki, bu düzgün deyil. Bizim premiyaların məbləğinin az təminatlı və sosial köməksiz ailələrə köçürülməsini xahiş edirik. Bu il Rustavi şəhər meri İrakli Tabağov və şəhər şurasının deputatı Rustavidə 15 ailənin qonağı olub. Onlar məşhur müəllimlərin, idmançıların, mədəniyyət sahəsinin nümayəndələrinin evlərinə baş çəkərək onlara bayram hədiyyələri təqdim ediblər. Bundan başqa Verma Məjartar deputat Fata Mixeyici qocalar evində ağbirçək və ağsaqqallarla görüşüblər. Görüş zamanı onların yeni illəri təbrik edilib və onlara simvolik hədiyyələr bağışlanıb. Ümumi hesabla şəhərdə 3091 ailəyə bayram hədiyyələri təqdim edilib. Biz müəllimləri, mədəniyyət işçiləri, idmançıların evlərində qonaq olduq. Onlara bayram hədiyyələri təqdim etməkdən və onları yeni il münasibəti ilə təbrik etməkdə qürur duyuruq. Ümid edirik ki, növbəti illərdə də bizim belə təbriklərimiz davam edəcək. Leri Xabelova adına keçirilmiş boks turnirində Rustavli idmançı Nika Beruashvili ikinci yeri tutaraq gümüş medalə yiyələnib. İdmançı 4 görüş keçirib. Bu görüşlərin üçündə rəqiblər üzərində qələbə əldə etməsinə baxmayaraq, son çıxışında rəqibdən məğlub olaraq ikinci yeri tutub. Turnir 2000-2001-ci illərdən adan olmuş idmançılar arasında keçirilib. Gürcüstanlı idmançılarla bərabər turnirdə Azərbaycandan və Ermənistandan olan idmançılar da çıxış edib. Yeni ildə yeni xəbərlərlə görüşmək ümidi ilə salamat qalın.